Bakı-Ələt yolunun 54-cü kilometrliyində avtomobil qəzası baş verib. Qəza nəticəsində yaralanan 7 nəfər kliniki tibbi mərkəzə gətirilib. Kliniki tibbi mərkəzdən verilən məlumata görə yaralılardan 6-sı qadın, 1-i kişi olub. Gətirilən yaralıların hər birinə ilkin tibbi yardım göstərilərək evə buraxılıb. Yaralıların verdiyi məlumata görə hadisə mikroavtobusun aşması nəticəsində baş verib. Qeyd edək ki, xəsarət alanlar qohum olub və Bakıya toya gələrkən qəzaya düşüblər.